Siyasi və iqtisadi sabitlik, inkişaf etmiş infrastruktur və coğrafi yerləşmə, əlverişli sərmayə mühiti Azərbaycana investisiya yatırmaq baxımından cəlb edicidir. Azərbaycanın ticarət nümayəndəsi Teymur Nadiroğlu seminarda Çinli sahibkarlara bununla bağlı geniş məlumat verdi. Bildirildi ki, son 15 ildə Azərbaycan iqtisadiyyatına 260 milyard Amerika Birləşmiş Ştatları dolları sərmayə qoyulub ki, bunun da 100 milyarddan çoxu xarici sərmayələrdir. Seminarda sənaye parklarında yeni yaradılan Ələt Azad İqtisadi Zonasında investorlar üçün təklif olunan güzəşlər də diqqətə çatdırıldı. Rəşadətli Azərbaycan ordusunun 30 ilə yaxın işğal altında olan ərazilərimizi azad etməsi ölkəmizin iqtisadi imkanlarına, daha dəqiq desək, bu ərazilərin bərpası və müvafiq iqtisadi fəaliyyətinin yaradılması üçün böyük sərmayə imkanlarını ortaya çıxarıb. Prezident İlham Əliyev öz çıxışlarında bir neçə dəfə bəyan edib ki, bu ərazilərin bərpası üçün yalnız dost ölkələrin şirkətləri cəlb olunacaq. Pekində keçirilən seminarda da Qarabağın və Şərqi Zəngəzurun investisiya imkanlarından söz açılıb. Azərbaycanda çox rahat infrastruktur, rəqabətli biznes mühiti var. Təmsil etdiyim şirkət enerji, sənaye və infrastruktur sahəsində inşaat və əməliyyatlar həyata keçirir. Biz Azərbaycanla sıx əməkdaşlıq edirik. Buna misal olaraq, su və istilik elektrik stansiyalarında aparılan yenidən qurma işlərində yaxından iştirak etmişik. Növbəti layihələrimiz də enerji infrastrukturu ilə bağlıdır. Bizim şirkət kosmik sənaye üzrə kommersiya fəaliyyətini həyata keçirir. Biz Azərkosmos açıq səhmdar cəmiyyəti ilə imzalanmış əməkdaşlıq müqaviləsinə uyğun olaraq yerüstü peyk idarə etmə mərkəzində yerüstü anten quraşdırmışıq. Gələcəkdə Azərkosmosla əməkdaşlığı daha da dərinləşdirməklə bağlı konkret planlarımız var. Seminarda həmçinin Azərbaycanda iqtisadiyyatın rəqəmsallaşması və rəqəmsal iqtisadiyyatın qurulması istiqamətində görülən işlər, Çin şirkətlərinin Azərbaycana daha çox investisiya qoyuluşu imkanları, Azərbaycan məhsullarının Çinə ixracının çoxaldılması barədə də danışılıb. Ölkəmizin turizm potensialına və nəqliyyat logistika imkanlarına dair təqdimatlar olub. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.